Salam, hər vaxtınız xeyir olsun dostlar. Mən qeyxara gülünü alanda, yaşıl qeyxaramızı belə bir gözə qərənfil də aldım. Bu Chicatti 12 Sadovaya. Deməli bu qərənfilimiz bağ üçündür. Baxın, çox gözəl görüntüsü vardır. Qırmızı, rusub və ağ rəngin qarışığından olan güllər açır üstündə çoxlu göncələri var və e, gülü də olduğuna görə arxayencasına bilirik ki, inşafı var. İndi isə kökünə nəzər salaq. Dostlar, kökü də baxın, ağappaq. Demək olar ki, çox gözəl, təmiz kökü var. Kökünə baxanda əgər qara toçqalar, qara Nə sə varsa, deməli bu gül xəstələnibdir, normal deyil. Elə gülü almaqda lazım deyil. Mən nə edirəm? Yamamızı açıram, gülümüzün rəzmerindən bir qədər böyük rəzmerdə quyumuzu qazırıq və onun altını düzləşdirirəm. Dostlar, əgər sizin torpağınız münbitdirsə, gülümüzü belə necə var elə əkə bilərik. Əgər münbit deyilsə, siz ona torf, qum, aşağıdan qum o, mütləq lazımdır ki, drenaj yaradaq, suyumuz ə, gülün kökündə su qalmasın. Məndə demək olar həyəti drenajlı olduğuna, özü də bu qorxan, demək olar ki, tam drenajlı münbit torpaqdır. Mən bura drenaj etmişəm torf və qara torpağın qarışığından torpaq vermişəm. Ona görə də məndə qaydasındadır. Əgər sizdə qaydasında deyilsə, torpağınıza bir qədər qum qatın, ə, torf qatın ə, və adi torpağa qarışdırın. Hələsini eyni ə, bo boyda edin ki, ə, nə qədər torpaq qatırsınızsa, o qədər də torf və qum qatın onda torpağınız münbit olacaqdır. Və sonra gülünüzü həmin yamada yerləşdiririk və torpaqla ətrafını basdırırıq. Mən də o şəkildə gülümüzü qaydasında basdırdım. Ətrafını da yaxşı-yaxşı düzəldirəm. Altını normal düzəldin ki, Çülmüsün gövdəsi nə çox torpağın altında qalmalıdır, nə də çox üzdə qalmalıdır ki, köklərinə soyuq olub və yaxud da qurumasın. Çöldə qalanda kökləri qoruya bilər. Dəqiqliklə ölçüsünü götürüb basdırandan sonra ətrafını da əlimizlə yüngülcə basdırırıq ki, boşluq qalmasın və yünün də ətrafını bir qədər dairə şəklində düzəldirəm ki, soyumuzu tökəndə axıb getməsin. Mən heç nə əlavə etmədim, lakin bir də nədən istifadə etmək istəyirəm. Təbii udapteniya olan toyuğun udapreniyasından, əgər sizin evinizin altında mal udapreniyası, at udapreniyası da yaxşıdır. Lakin bir dənə ə, onlardan istifadə edəndə çox ehtiyatlı, yaş şəkildə, təzə şəkildə olmasın. O, çünki o at, toyuq və yax da mal udabrenyaları yaş şəkildə olanda təzə-təzə külümüzü -təzə yandıra bilər. Onları quru şəkildə istifadə edin. Onlar da mənim qorxamda olan yeni əkdiyim güllərimdir. Baxın, bu gül qırmızı, balaca-balaca açır. Bunu da qonşu mənə verib xalça şəklində olur. Mən belə bir peroxnoy kuriyndan, yəni ki, toyuqun udaprenyasından istifadə edəcəm. Çox yox, bir ovuc qədər gülümüzün kökünün hər tərəfinə quru-quru. Baxın, məndə də gülü udab deyən idi. Hər tərəfinə bir qədər əlavə edirəm, üzərinə və ehtiyatla soyuğumuzu az-az verirəm ki, külümüzün güllərinə və göncələrinə toxunmasın. Hələ təzə olduğuna görə su dəyməsə yaxşıdır. Eləliklə mə gülümüzü əkdim və suyunu da verdim dostlar. Sağ olaşıram. Hər kəsə can sağlığı arzulayıram, uzun ömür arzulayıram. A bunu olmağı unutmayın. Kanalıma salamat qalın.